Bakı polisi və daxili qoşunların hərbi qulluqçuları paytaxtda koronavirusun yayılmasının qarşısını almaq üçün Nazirlər Kabineti yanında operativ qərargahın qərarlarının icrası ilə bağlı reyd keçirdi. Paytaxtın Nəsimi, Səbail, Yasamal və digər rayonlarında keçirilən reyd zamanı ictimai yerlərdə gəzən vətəndaşlara fərdi söhbət aparılıb. Tibbi əlcək və maska taxmalarına şifahi xəbərdarlıq edilib. Karantin qaydalarını pozan bir neçə nəfər inzibati formada cərim edilib. Reydlər zamanı zərurət olmadıqda evdən çıxan şəxslər inzibati xətalar məcəlləsinin 211-ci epidemiya əleyhinə rejimin sanitar gigiyeniya və karantin rejimlərinin pozulması maddəsi ilə cərim ediliblər. Bugün reyd zamanı saxlanılan şəxslərin əksəriyyəti minimum 100 manat məbləğində cərimələniblər.